Son dəqiq Ermənistanda səhər saatlarında 2 zəlzələ qeydə alınıb. Ermənistanın Gümrü şəhərində zəlzələ olub. Mətbuat az xəbər verir ki, 6.5 ballıq zəlzələ bugün yerli vaxtla 10.21-də baş verib. Zəlzələ Artik, Stepanavan şəhərlərində 5-6 bal gücündə hiss olunub. Ölənlər və dağıntılar barədə məlumat yoxdur. Qeyd edək ki, 1988-ci ildə baş verən Spitak zəlzələsi nəticəsində 21 şəhər dağılmış, 25 min erməni məhv olmuşdu. Bakıda və Abşeron yarımadasında oktyabrın 25-i axşamdan 27-si gündüzədək ara bir yağış yağacağı gözlənilir. Avropa Birliyi Akkom xəbər verir ki, bu barədə Milli Hidrometeorologiya Xidməti xəbərdarlıq yayıb. Belə ki, oktyabrın 26-27-si gecə və səhər bəzi yerlərdə intensivləşəcəyi ehtimalı var. Şimal-qərb küləyi 15-20 m/s, ara bir 23-28 m/s, 26-da yarımadanın bəzi yerlərində ara bir 30-32 m/s-dək güclənəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 4-6 dərəcə aşağı inəcək. Azərbaycan rayonlarında oktyabrın 25-i axşamdan 27-si axşama dək ölkə ərazisində hava şəraitin qeyri-sabit keçəcəyi, bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv və güclü olacağı, dolu düşəcəyi, dağlıq və dağətəyi rayonlarda qar yağacağı ehtimalı var. Qərb küləyi 15-20 m/s, bəzi yerlərdə ara bir 25-30 m/s-dək güclənəcək. Çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi istisna olunmur. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 4-7 dərəcə aşağı enəcək. Müdafiə Nazirliyi məlumat yaydı 6 noyabra qədər. Azərforum xəbər verir ki, Müdafiə Nazirinin təsdiq etdiyi 2021-ci il üçün hazırlıq planına əsasən, oktyabrın 25-dən nömrəli hərbi hissədə hərbi təlim toplanışı keçiriləcək. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, ehtiyatda olan bir qrup hərbi vəzifəlilərin cəlb olunacağı təlim toplanışında əsas məqsəd onların döyüş hazırlığının səviyyəsini, bilik və bacarıqlarını artırmaqdır. Təlimdə hərbi vəzifəlilər əvvəllər qazandıqları döyüş vərdişlərini, hərbi ixtisaslarını və təcrübələrini təkmilləşdirməklə yanaşı, ordumuzda olan müasir silahlar, hərbi texnika nümunələri ilə yaxından tanış olmaq, onların istismar qaydalarını öyrənmək imkanı əldə edəcəklər. Təlim toplanışı noyabrın 6-sına dək davam edəcək. Azərbaycan elminə və idman ictimaiyyətinə ağır itki üz verib. Yeniyavaz.com xəbər verir ki, bu barədə Azərbaycan Dövlət Bədən Tərbiyə və İdman Akademiyası məlumat yayıb. Məlumatda qeyd edilir ki, biologiya elmləri doktoru professor Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Xəlil Qasımov 79 yaşında vəfat edib. Xəlil Məmmədəli oğlu Qasımov 28 fevral 1942-ci ildə Bakı şəhərində anadan olub. Bakı Dövlət Universitetində ali təhsil alıb. Vəfat edənədək Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının Tibbi-Bioloji Elmlər Kafedrasının rəhbəri vəzifəsində çalışırdı. Eyni zamanda hüceyrə membranlarının fizik-kimyəvi xassələri laboratoriyasının baş elmişçisi idi. Allah rəhmət eləsin. Noyabrın 9-unda Moskvada Azərbaycan və Ermənistan arasında 2 yeni sənəd imzalanacaq. Qaynarifo xəbər verir ki, bu barədə Ermənistan mətbuatı diplomatik mənbələrə istinadən xəbər yayıb. İddia olunub ki, son anda fors major hal baş verməsə, sənədləri Rusiya Prezidenti Vladimir Putinin vasitəçiliyi və iştirakı ilə Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan imzalayacaqlar. Birinci sənəd Azərbaycan və Ermənistanın dövlət sərhədlərinin delimitasiya və demarkasiyasını əhatə edir. Sənəd Vladimir Putinin də vurğuladığı kimi, Bakı və Ləvan arasında bir-birlərinin sərhədlərini və ərazi bütövlüyünü tanıdıqlarını göstərən SSR-nin Müdafiə Nazirliyinin baş qərargahının 1920-ci il xəritələrinə əsaslanır. İkinci sənəd regionda kommunikasiya əlaqələrinin açılması barədə, xüsusən dəhliz yolunun eləcə də Azərbaycan və Naxçıvan arasında yolun açılmasına əhatə edəcək. Sənəd bir müddət öncə Azərbaycan, Rusiya və Ermənistan baş nazir müavinlərinin görüşü zamanı əldə olunan razılıqlar əsasında hazırlanıb. Müavinət, təqaüd, kompensasiya və ünvanlı dövlət sosial yardımının ödəniləcəyi vaxt açıqlanıb.
Yeni Avaz.com xəbər verir ki, bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondu məlumat yayıb. Bildirilib ki, oktyabrın 25-də bütün müavinət, təqaüd, kompensasiya və ünvanlı dövlət sosial yardımının ödənilməsi nəzərdə tutulub. Bakıda və Abşeron yarımadasında oktyabrın 22-sində hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən redaktor Aza verilən məlumata əsasən, gündüz yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı ehtimalı var. Mülayim cənub-qərb küləyi gündüz arabir güclənəcək. Havanın temperaturu gecə 11-13 dərəcə, isti gündüz 16-19 dərəcə isti olacaq. Bakıda gecə 11-13 dərəcə isti, gündüz 16-18 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 7-10 dərəcə isti, gündüz 15-20 dərəcə isti, dağlarda gecə 0-3 dərəcə şaxta, gündüz 0-2 dərəcə isti olacaq. Azərbaycan elminə və idman ictimaiyyətinə ağır itki üz verib. Yeni Avaz.com xəbər verir ki, bu barədə Azərbaycan Dövlət Bədən Tərbiyə və İdman Akademiyası məlumat yayıb. Məlumatda qeyd edilir ki, biologiya elmləri doktoru, professor, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Xəlil Qasımov 79 yaşında vəfat edib. Xəlil Məmmədəli oğlu Qasımov 28 fevral 1942-ci ildə Bakı şəhərində anadan olub. Bakı Dövlət Universitetində ali təhsil alıb. Vəfat edənədək Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının Tibbi-Bioloji Elmlər Kafedrasının rəhbəri vəzifəsində çalışırdı. Eyni zamanda hüceyrə membranlarının fizik-kimyəvi xassələri laboratoriyasının baş elmişçisi idi. Allah rəhmət eləsin. Məktəblərdə yoluxma kəskin artdı. Dərslər tam dayanacaq. Paytaxt Bakı ilə yanaşı, bölgələrdə də orta məktəblərdə koronavirusa yoluxma sayı artıb. Oğuzun Bayan kənd məktəbi dünəndən etibarən fəaliyyətini dayandırıb. Bu vəziyyət Bərdədə yaşanıb. Rayonun 2 məktəbi fəaliyyətini dayandırıb. Bakıvs xəbər verir ki, 5 müəllim 21 şagirddə koronavirus xəstəliyi aşkarlandı. Dünəndən etibarən dərslər distans formaya keçirildi. Söhbət Oğuz rayonunun Mehdi Kərimov adına Bayan kənd tam orta məktəbindən gedir. Məktəbin direktoru Xəzər xəbərə bildirib ki, hazırda təhsil müəssisində dezinfeksiya işləri aparılır. Eyni mənzərə Bərdə də müşahidə olunur. Rayonda yerləşən 5 saylı tam orta məktəb və Qaraxacı kənd tam orta məktəbində ənənəvi dərslər koronavirusa görə 14 günlük dayandırılıb.